Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində Astı və xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Xəbərin etibarlı ünvanında siz axşamınız xeyir olsun. Xoş gördük hər birinizi. Qısa anonslarımızı izləyək. Qoşulmama hərəkatı parlament şəbəkəsinin Bakı konfransı başa çatdı. Siz bu konfransı keçirməklə siyasi, diplomatik səviyyədə uğur qazandınız. Bu, gələcək uğurlara vəsilə olacaq. Təfərrüatlar Astıvi Xəbərdə. Komandaların fərdi bacarıqları, atəş və taktiki hazırlığı daha da yüksəldilir. İlham Əliyev, İnkişaf məqsədimizdir. Çox ciddliyinin 119-cu kitabı çapdan çıxdı. Ötən ay zəhərlənmə ilə bağlı rekord statistika qeydə alınır. Bəs buna səbəb nədir? Növbəti sujetdə. Gilə meyvə, xüsusiyyətli meyvələr mütləq kəsilən kimi istifadə olunmalıdır. Az əvvəl boğulma təhlükəsi yaşayan vətəndaş sudan çıxarıldı. Yay mövsümü boyunca sularda təhlükəsizliyə nəzarət hansı səviyyədə təşkil edilir? Meymun çiçəyi üçün testlər Azərbaycana gətiriləcək. Səhiyyə Nazirindən açıqlamalar. Testlər Azərbaycanda Ümumi Dünya Səhiyyə Təşkilatının rəhbərinə rəsmən təhvil verilib və bu yaxın 2-3 gündə Azərbaycana gətiriləcək. Ermənistanda ictimai-siyasi vəziyyət yenidən gərginləşdi. İravana 10 minə yaxın polis cəlb edildi. Amerika Birləşmiş Ştatlarında 800 şirkət Ukrayna üçün silah istehsal edəcək. Döyüşlərin təfərrüatları isə Astıvi Xəbərin Kiyevdən birbaşa bağlantısında. Müqəddəs Qurban Bayramına bir həftə qaldı. Qurban Bayramına 10 gün qalmış İstanbulun rayon bələdiyələri öz ərazilərində qurban satış bazarları təşkil edir. Qardaş ölkədə bayrama hazırlıqlar, qurbanlıqların seçimi ilə bağlı reportaj. Bir zamanlar Luna Park, bugünsə dahi Azərbaycan şairi Nizami Gəncəvin adını daşıyan parkdayıq. Vizual görünüşlərinin unikallığı ilə seçilən paytaxt parkları sakinlərin ən sevimli istirahət yerlərinə çevrilib. Burada olmağıma çox sevinirəm, çox gözəl bir yerdir. Astıvi Xəbərin parklardan xüsusi reportajı. İndi isə bu və digər xəbərlər barədə təfərrüatı ilə. Azərbaycan dünyada uğurlu ilklərə imza atan ölkə kimi tanınır. Ölkəmizin qoşulmama hərəkatına sədrliyi dövründə irəli sürdüyü təşəbbüslərin yüksək səviyyədə dəstəklənməsi və reallığa çevrilməsi həm təsisatın nüfuzunu artırıb, həm də üzv dövlətlərin birliyini, həmrəliyini möhkəmləndirib. Hərəkatın parlament şəbəkəsinin Bakı konfransının gündəliyi də onu deməyə əsas verir ki, problemlərin və dünyanın narahat eləyən məsələlərin həlli faydalı əməkdaşlıqdan, sağlam diyalogdan keçir. Və bunu konfransın ikinci günündə aparılan müzakirələrdə də təsdiq olunur. Sujetimiz var. Dünyada ziddiyyətlərin, münaqişələrin artdığı bir vaxtda ölkələrin narahat edən problemlərin həlli, əməkdaşlıq, sülh, təhlükəsizlik, həmrəliyin gücləndirilməsi missiyasının üzərinə götürən Azərbaycan qlobal liderliyin öhdəsindən də uğurla gəlir. Qlobal və regional məsələlərdə açıq mövqeyi ilə tanınan ölkəmiz beynəlxalq aləmdə vacib təşəbbüslərin müəllifi kimi təqdir olunur. Bu baxımdan Bakıda qoşulmama hərəkatının parlament şəbəkəsinin yaradılması, təsisata üzv ölkələrin əməkdaşlığının gücləndirilməsi istiqamətində Azərbaycan atdığı növbəti uğurlu addım kimi dəyərləndirilir. Ümumilikdə isə ölkəmizin təsisata sədrliyi dövründə irəli sürdüyü bütün təşəbbüslər həmrəyliyin və qarşılıqlı dəstəyin möhkəmləndirilməsinə, hərəkatın inkişafına, müəyyən mərhələdə isə onun təşkilata çevrilməsinə yönəlib. Bugün biz dünyada qlobal qütbləşmənin, müharibənin, münaqişənin, proqnozlaşdırıla bilinməyən vəziyyətin, ərzaq, enerji və humanitar böhranların şahidi oluruq. Hesab edirəm ki, qoşulmama hərəkatı yalnız ölkələr üçün maraqlarını müdafiə etmək və bir-birini dəstəkləmək platforması deyil, beynəlxalq arenada daha fəal rol oynamaq üçün də platforma ola bilər.
Qoşulmama Hərəkatı Birləşmiş Millətlər Təşkilatından sonra dünyada ikinci böyük beynəlxalq təsisatdır. Azərbaycan hərəkatın nisbətən yeni üzvü olsa da, zamanın tələbinə və ölkələrin maraqlarına uyğun, faydalı və çevik fəaliyyəti ilə böyük rola sahibdir. Hərəkata sədri etmək üçün ölkəmizin namizətliyinin yekdi şəkildə dəstəklənməsi və sonradan bu sədriyin 2023-cü ilə dək uzadılması da Azərbaycanın hər zaman tutduğu ədalətli və prinsipial mövqeyi, qazandığı inam və etimad Prezident İlham Əliyevin yüksək səviyyəli qlobal liderlik nüfuzudur. Elə forumun ikinci günündə çıxışçıların fikirləri də bunu deməyə əsas verir. Bir daha Azərbaycan xalqına və hökumətinə təşəkkür edirəm. Siz bu konferansı keçirməklə siyasi, diplomatik səviyyədə uğur qazandınız. Bu, gələcək uğurlara vəsilə olacaq. Konferansda bir çox mühüm məsələlər barədə, o cümlədən terrorizmə qarşı mübarizə, sülh və dayanıqlı inkişaf mövzularına müzakirələr aparıldı. Çıxışçılar Azərbaycanın qoşulmama hərəkatının parlament şəbəkəsinin yaradılması ilə bağlı irəli sürdüyü təşəbbüsü yüksək qiymətləndirdilər. Qoşulmama hərəkatının üzv ölkələri ticarət əlaqələrini genişləndirməli, ortaq bazar imkanlarını araşdırmalı, bu potensialdan istifadə etməlidir. Çıxışlarda o da bildirildi ki, bu şəbəkənin beynəlxalq platformada söz sahibi olması üçün parlamentarilər səyləri gücləndirməlidirlər. Sonda yekun nitqi ilə Milli Məclisin sədri Sahibə Qafarova çıxış etdi. İki gün müddətində vacib məsələlər haqqında müzakirələr aparıldı, qərarlar qəbul olundu. Təşkilatın rəsmi bayrağı təsdiqləndi. Bakı bəyannaməsi qəbul edildi. Sədr və sədr müavinləri seçildi. Bu konferans parlamentlərarası əlaqələrin inkişafına töhfə verdi, qarşılıqlı əməkdaşlığı daha da sıxlaşdırdı. Tədbir iştirakçıları sabah, iyulun 2-sində Şuşa şəhərinə səfər edəcək. Şəhərdə aparılan bərpa və quruculuq işləri ilə yaxından tanış olacaqlar. Südabə Cahangirli, Rüya Qarabağlı, Sədaqət Süleyman, Elçin Tağıyev, Vüsal Qaraca, ASTV Xəbər. Milli Məclisin sədri Sahibə Qafarova Bakı konferansı çərçivəsində Burundi Respublikası Milli Assambleyasının spikeri Gelase Daniel Ndubavirte, İordaniya Haşimlər Krallığının Nümayəndələr Palatasının sədri Əbdülkərim Feysəl Deyfullahət Duhmi və Senatın sədri Feysəl Akif Əl-Fayezi, Cibuti Respublikası Milli Assambleyasının sədri Məhəmməd Əli Humət, Küveyt Milli Assambleyasının spikeri Marzuq Əl-Qənim, Nepal Nümayəndələr Palatasının sədri Agni Prasad Sap Kota və Əl-Cəzair Milli Xalq Assambleyasının sədri İbrahim Boğali ilə görüşüb. Azərbaycanın bütün dövlətlərlə qarşılıqlı faydalı əlaqələrinin qurulmasında maraqlı olduğunu bildirən Milli Məclisin sədri bu əlaqələrin genişləndirilməsində qarşılıqlı səfərlərin əhəmiyyətindən danışıb. Spiker dövlətlərarası münasibətlərin möhkəmlənməsində parlamentlərin rolundan bəhs eləyərək bildirib ki, Milli Məclisdə dünyanın bir çox ölkələrinin parlamentləri ilə əlaqələr üzrə məhz işçi qrupları da fəaliyyət göstərir. O, beynəlxalq parlament qurumlarında Azərbaycan deputatlarının fəal iştirak etdiyini diqqətə çatdırıb. Milli Məclisin fəaliyyəti haqqında qonaqlara ətraflı məlumat verilib. Sahibə Qafarova parlament şəbəkəsinin Bakı konfransının əhəmiyyətindən söhbət açaraq qeyd edib ki, bu tədbir Azərbaycan prezidenti cənab İlham Əliyevin qoşulmama hərəkatının sədri qismində irəli sürdüyü təşəbbüs çərçivəsində həyata keçirilir. Görüşlərdə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparılıb. 2022-ci ilin döyüş hazırlığı planına əsasən quru qoşunlarının əməliyyat komando bölmələrində təlim məşqləri keçirilir. Praktiki məşqlərdə məhz komandolar maneələri yüksək peşəkarlıqla dəf edərək kəşfiyyat cığırının açılması və şərti düşmənin məhv olunması tapşırıqlarını yerinə yetirirlər. Komandoların fərdi bacarıqlarının, eləcə də atəş və taktiki hazırlığının daha da yüksəldilməsi məqsədi ilə keçirilən təlimlərdə qarşıya qoyulan tapşırıqlar uğurla icra olunur. Azərbaycanın vətən müharibəsindəki hərbi taktikası dünyanın aparıcı hərbi mərkəzlərinin hələ də araşdırma mövzusudur. Bu təcrübə nəzərə alınmaqla ordumuzun döyüş qabiliyyəti daha da artırılır və 2-ci Qarabağ müharibəsindən sonra ordu quruculuğu prosesi sürətlə gedir.
Pekində ali məktəblərin tələbələr arasında kompüter vasitəsilə keçirilən 7-ci müharibə oyunlarının bu ilki mövzusu Azərbaycanın dəmir yumruq əməliyyatı olub. Rusiya Baş Nazirinin Müdafiə Sənayesi Kompleksi məsələləri üzrə müavini Yuri Borisov isə deyib ki, Rusiya hökuməti yeni silahların inkişafı proqramını planlaşdırarkən Azərbaycanın Qarabağdakı döyüş əməliyyatları təcrübəsini nəzərə alacaq. Bunlar vətən müharibəsindəki döyüş taktikasına dair səslənən fikirlərdən sadəcə bir neçəsidir. Təsadüf deyil ki, müharibədən sonra da Azərbaycan öz qüdrətini, gücünü artırır. Yeni komanda hərbi hissələrinin yaradılması bunun bariz nümunəsidir. Növbəti komanda hərbi hissələrinin açılması nəzərdə tutulur və bu silahlı birləşmələrdə minlərlə azərbaycanlı xidmət edəcəkdir. Və bu bizim gücümüzü daha da artıracaq. Komando birliyi silahlı qüvvələr tərəfindən xüsusi olaraq formalaşdırılan, digər birliklərdən müstəqil fəaliyyət göstərən, basqın və təxribat kimi xüsusi tapşırıqları uğurla yerinə yetirən müəyyən sayda hərbi qulluqçulardan ibarətdir. Komandolar xüsusi təlim görmüş hərbi qulluqçulardır. Onlar orduda ən tələbkar və qabaqçıl təlim və təhsil görmüş hərbi qulluqçular arasından seçilir. Ermənilər də, onların havadarları da başa düşməlidirlər ki, biz artıq dinç quruculuq işləri ilə bərabər ordu quruculuğuna da çox ciddi fikir veririk və burada da əsas məqam öz işini bacaran professional, peşəkar bir ordunun yaradılması istiqamətində atılan ciddi addımlardır. İşğaldan azad olunan ərazilərimizin çətin relifə malik olduğundan ordumuz bu torpaqların müdafiəsinin təmin edilməsinə xüsusi yanaşır. Komando birliklərinin də əsas missiyası da qısa müddət ərzində hədəfin üzərindən kəşfiyyat aparmaq, mövcud vəziyyətin qiymətləndirilməsini ortaya qoyaraq bu hədəfi məhv edən, tapşırığı tamamlayan hərbi qulluqçular yetişdirməkdir. Komandolar təchizat göndərilməsə belə tapşırıqları yerinə yetirən hərbi qulluqçulardır. Komando hərbi hissələrinin yaradılması yalnız şəxsi heyətin sayının artırılması demək deyil. Paralel olaraq həmin hərbi hissələrin döyüş vəzifələrini yerinə yetirmək üçün zəruri hesab edilən bütün avadanlıqlar, təchizat, təminat məsələləri də paralel olaraq həll edilir. Onların təminatı üçün dövlətimiz kifayət qədər ciddi vəsaitlər ayırır. Onların təlimləri üçün və döyüş vəzifələrinin yerinə yetirilməsi üçün zəruri olan bütün silah texnikaların bir hissəsi ölkə daxilində, digərləri isə xaricdən idxal edilir. Müharibədən sonra bugün Azərbaycan ordusu daha güclüdür. Həm təchizat nöqteyi nəzərdən, həm döyüş qabiliyyəti nöqteyi nəzərdən. Ona görə biz bundan sonra da ordumuzun inkişafı üçün ciddi addımlar atacağıq. Ən müasir silahları almaq üçün yeni kontraktlar imzalandı və bu kontraktlar artıq icra olunur. Yeni silahlar, ən müasir texnika Azərbaycana gətirilir və gətiriləcək. Ermənistanla sərhəddə bizim mövqelərimiz daha da möhkəmlənəcək. Beləliklə, komandolarımız istənilən vaxt, istənilən yerdə, quruda, dənizdə və havada döyüşmək üçün təlim keçirlər. Onlar həm hərbi hava qüvvələri, həm hərbi dəniz qüvvələri, həm də quru qoşunların əməliyyatında iştirak üçün yüksək hazırlığa malikdirlər. Ərazi bütövlüyümüzü qorumağa hər zaman hazırdılar. Vəfa Ağabalayeva, Rauf Məmmədov, Emin Qəhrəmanzadə, AzTV Xəbər. İlham Əliyev İnkişaf Məqsədimizdir çox ciltliyinin 119-cu nəşri çapdan çıxıb. Kitabda Müzəffər Ali Başkomandanın Şuşada keçirilən Dünya Azərbaycanlılarının 5-ci qurultayı, Zəfər qurultayı və 5-ci Xarı Bülbül Beynəlxalq Folklor Festivalındakı çıxışı, ADU Universitetində Cənubi Qafqaz İnkişaf və Əməkdaşlıq mövzusunda beynəlxalq konfransda verilən suallara tutarlı cavabları, həmçinin Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin dəvəti ilə Belçika işgüzar səfəri barədə materiallar toplanıb. O cümlədən nəşrdə dövlət başçısının Füzuli, Cəbrayıl, Zəngilana səfərləri, sosial infrastruktur obyektlərinin açılışı və təməl qoyma mərasimi, Zəngilan beynəlxalq hava limanında aparılan tikinti işlərinin gedişatı ilə tanışlıq zamanı, Zəngilanın Ağalı kəndində Ağıllı kənd layihəsinin birinci mərhələsinin açılışında kənd əhalisi ilə görüşlərinə dair materiallar təqdim olunur. Çox ciltliyin növbəti sayındakı materiallar bu ilin aprel ayından may ayına kimi olan dövrü əhatə edir.
İyulun 5-də Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə Xəzər dənizinin səviyyə tərəddüdləri, iqlim dəyişmələri fonunda proqnoz və uyğunlaşma tədbirləri mövzusunda beynəlxalq konfrans keçiriləcək. Beynəlxalq tədbir iqlim dəyişmələri şəraitində Xəzər dənizinin səviyyə proqnozlarının müzakirəsi, bildiyiniz kimi müxtəlif iqlim beynəlxalq təşkilatların müxtəlif ssenariləri mövcuddur və burada belə deyək, ən realistik ssenarinin seçilməsi və ona uyğun olaraq Xəzər dənizi üçün uyğunlaşma ətraf əraziləri, Xəzər yanı belə deyək, sahil yanı ərazilər üçün uyğunlaşma tədbirlərinin regional planının müzakirəsi nəzərdə tutulur bu konfrans çərçivəsində. Çimərlik mövsümü başlayandan dənizdə boğulma halları ilə bağlı acı xəbərlər eşidirik. Boğulma təhlükəsi ilə üzləşən 20 nəfər xilas olunub və aidiyyatı qurumlar bədbəxt hadisələrin yaşanmaması üçün sakinləri təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Mövzunu əməkdaşımız Niftula Məmmədli araşdırıb. Qum, dəniz və çimərlik. Yay fəslinin ən sevilən istirahət məkanlarındandır. Amma bəzən istirahət edərkən təhlükəsizlik qaydalarına əməl olunmaması bədbəxt hadisələrə səbəb olur. Dənizdə hər hansısa bir vətəndaş boğulma təhlükəsi ilə üzləşərsə, bu zaman Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin əməkdaşları təhlükəni aradan qaldırmağa və yerindəcə tədbir görməyə hazırdırlar. Diqqət patrula, diqqət patrula. Çimərlik ərazisindən təqribən 200 metr sola boğulma təhlükəsi üzləşən şəxs var. Aydındır, qəbul etdi. Az əvvəl boğulma təhlükəsi yaşayan vətəndaş Fövqəladə Hallar Nazirliyinin xilas edicilər tərəfindən əvvəlcə sudan çıxarıldı və uzun müddət oksigensiz qaldığı üçün vətəndaşa indi yerindəcə tibbi xidmət göstərilir. Sularda təhlükəsizliyi mühafizəsi üçün xilas edici qruplar yay mövsümündə səhər saat 9-dan axşam saat 8-ə kimi xidmət göstərirlər. Müşahidə həm suda, həm də quruda aparılır. Bizim sahil boyu əməkdaşlarımız da güclənmiş iş yerində çalışırlar. Sahil boyu onlar növbə çəkirlər, 2 saatdan bir növbəni dəyişməklə və eyni zamanda bizim motorsuz sikançı və matros xilasiyyələrimiz də qayıqda növbə çəkirlər. Bizim əməkdaşlarımız, hər bir əməkdaş həkmə qədər yardımı bilməlidir və yüksək səviyyədə də bilirlər. Həkmə qədər yardım göstərilir və həkim briqadası gəlindən sonra artıq biz onları zərər çəkən həkimlərə təhvil veririk. Statistikalara əsasən bu il boğulma təhlükəsi ilə üzləşən 46 nəfər xilas edilib. Onlardan 20-si iyun ayının 15-dən, yəni çimərlik mövsümü başlandığı vaxtdan sonrakı dövrə təsadüf edir. İl ərzində mütəmadi olaraq səhiyyə və təhsil ocaqlarında, həmçinin kütləvi informasiya vasitələri ilə maarifləndirmə işləri aparılır. Belə ki, ərazidə həmçinin maarifləndirmə lövhələri yerləşdirilərək vətəndaşlara aidiyyət üzrə xəbərdarlıq olunur. Həmçinin üzmə sərhədlərini məhdudlaşdıran nişanlar yerləşdirilərək 1,75 metr məsafədə müəyyən edilir. Həmin nişanları üzüb dənizə doğru keçmək qadağan olunur. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin ölkə ərazisində 44 sularda xilas etmə məntəqəsi fəaliyyət göstərir. Onlardan 23-ü Bakı şəhəri və Abşeron yarımadasının payına düşür. Niftulla Məmmədli, Xalid Əliyev, Rauf Məmmədov, Tahir Hüseyni, ASTV Xəbər. Ötən ay zəhərlənmə ilə bağlı rekord bir statistika qeydə alınıb. Səbəb nədir? Bu zaman nə eləməliyik, nə etməliyik? Növbəti sujetdə məhz bu mövzunu araşdırmışıq. Hər il yay aylarında zəhərlənmə ilə bağlı şikayətlərin də sayı artır. Düzgün ilkin tibbi yardım göstərilmədikdə bu insan ölümü ilə nəticələnir. Yayda meyvə tərəvəzlərlə daha çoxdur müraciətlər. Birinci ondan ibarətdir ki, mütləq mədə yuyulmalıdır. Ya restoran usulu ilə bu su içilməli və
ve ifraz olunmalı ya da zond vasitəsilə mədə yulmalıdır. Mütləq həkimə müraciət etmək lazımdır. Az yaşlı uşaqlarda bu imalə olunanda, ondan sonra mədəsi yulanda mütləq suyun həcminə baxmaq lazımdır, fikir vermək lazımdır. Onlar daha həssasdır bu prosedura. Bəli, əksər şikayətlər qida zəhərlənmələri ilə bağlıdır. Bu isə qidaların düzgün saxlanılmaması ilə əlaqələndirilir. Ət məhsullarına daha çox diqqət etməliyik ki, ət məhsullarının, toyuq məhsullarının istifadə müddəti çox qısadır. Bunlar bişən kimi yeyilməlidir. Gilə meyvə, xüsusiyyətli meyvələr mütləq kəsilən kimi istifadə olunmalıdır. Xüsusilə çimərlikləri üst tutarkən kiçik soyuduculardan istifadə məsləhətdir. Çünki qidalar günəş şüası ilə təmasa keçdikdə onların tərkibi dəyişir. Yediyimiz qidaların, şirnilərin acı nəticələr verməməsi üçün bu tövsiyələrə əməl etmək məsləhətdir. Səkinə Hacıyeva, Sehraj Azadoğlu, ASTV Xəbər. Hörmətli tamaşaçılar, Azərbaycanda epidemioloji vəziyyət sabitdir. Koronavirusu yoluxmalarla bağlı ağırlaşma halı demək olar ki, yoxdur. Hospitalizasiya olunanların sayı da çox azdır. Bu fikirləri jurnalistlərə açıqlamasında Səhiyyə Naziri Teymur Musayev səsləndirib. Səhiyyə Naziri Meymun Çiçəyi virusuna da toxunaraq qeyd edib ki, bu xəstəlik üçün lazım olan testlər ölkəmizə gətiriləcək. Sözü gedən virusla bağlı sərhəd keçid məntəqələrində hələ ki, hər hansı tədbirlərin görülməsi nəzərdə tutulmur. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi qərar və tövsiyələrə əsasən, ölkədə epidemioloji nəzarət tədbirləri qurulur, qayda və tövsiyələrə də tam riayət edilir. Meymun çiçəyi ilə bağlı bildiyiniz kimi Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına testlərlə bağlı ilk müraciət edən ölkələrdən biri idi. Artıq testlər Azərbaycanda Ümumdünya Səhiyyə Təşkilatının rəhbərinə rəsmən təhvil verilib və bu yaxın 2-3 gündə Azərbaycana gətiriləcək. Heç bir vaksinasiya düşünülmür. Bu da Ümumdünya Səhiyyə Təşkilatının strategiyasının irəli gəlir, ehtiyac duyulmur. Türkiyədə qeydə alınıb bir hadisə, Azərbaycanda bugünə heç bir hadisə qeydə alınmayıb və həmin xəstəliyin hal-hazırdakı vəziyyətdə yalnız sıx təmas nəticəsində ötürülməsi qeydə alınıb. Ermənistanda ictimai-siyasi vəziyyət yenidən gərgindir. Ölkə parlamentinin bugünkü fövqəladə iclasında Ermənistan və Şərəfim var fraksiyaları iştirak eləməyiblər və mitinqlərə rəhbərlik eləyən parlamentin sədr müavini İşxan Şığatelyanın tutduğu vəzifədən kənarlaşdırılması, həmçinin aksiyaların fəal iştirakçısı parlamentin iqtisadi məsələlər üzrə daimi komissiyasının sədri Vahi Akopyanın mandatına xitam verilməsi müzakirəyə çıxarılıb və onların hər ikisi vəzifəsindən azad olunub. Yeri gəlmişkən, İşxan Şığatelyanın tərəfdarlarına müraciət etdikdən sonra özünü müqavimət hərəkatı adlandıran bir qrup etirazçı müzakirələri boykot etmək üçün parlamentin yerləşdiyi küçəyə doğru etiraz yürüyüşünə başlayıblar. Hadisələrin gərginləşməsindən ehtiyatlanan hökumət İrəvana digər bölgələrdən 10 minə yaxın polis cəlb edib. Davam edirik. Ukraynada vəziyyət gərgin olaraq qalır. Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyi 800 şirkətin Ukrayna üçün innovativ silah istehsalı ilə bağlı 1300 təklifini nəzərdən keçirir. Ukrayna taxılının daşınması məsələsi də gündəmdədir və bu arada Avropa Komissiyasının prezidenti Ursula von der Leyen video konferans vasitəsilə Ukrayna parlamentinə müraciət ünvanlayıb. Ukraine now has a very clear European perspective. Hazırda Ukraynanın Avropa perspektivi çox aydındır. Ukrayna Avropa İttifaqı üzvlüyünə namizəd ölkədir. Cəmi 5 ay əvvəl bunu təsəvvürə belə gətirmək demək olar ki, mümkünsüz idi. Avropa Komissiyasının prezidenti Ukraynanın üzvlüyü istiqamətində əldə etdiyi irəliləyişi vurğulayıb. Bununla belə prosesin çox vaxt aparacağını və bu istiqamətdə çox görülməsinin vacib olduğunu bildirib. Mümkün qədər tez bir zamanda mühüm islahatlara ehtiyac duyduğunu deyən Ursula von der Leyen, onların arasında media haqqında qanunun qəbulunun vacibliyinə diqqət çəkib. Avropa Komissiyası prezidentinin çıxışından sonra Milli Qvardiyanın əsgərləri Avropa İttifaqının bayrağını zala gətiriblər. Ukrayna taxılının daşınması məsələsi də gündəmdədir. Türkiyə, Rusiya və Ukrayna ilə danışıqlardan sonra
buğda, yulaf ve arpa kimi taxıl məhsullarını Qaradənizdən digər ölkələrə ixrac edə bilər. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib. Buğday, arpa, yulaf, ayçiçeği, yağı vesaire olmak üzere bunları biz şu anda mağduriyet çeken ülkelere gönderebiliriz. Türkiyə Prezidenti qeyd edib ki, 20 Türk gəmisi potensial daşmalarda iştirak etməyə hazırdır. Ukraynaya silah tədarükü prosesi də davam edir. Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyi 800 şirkətin Ukrayna üçün innovativ silah istehsalı ilə bağlı 1300 təklifini nəzərdən keçirir. Bu barədə məlumatı CNN telekanalı yayıb. Bildirilir ki, Pentagon yaxın həftələrdə Ukrayna üçün mümkün silah istehsalı ideyaları ilə bağlı qərarını verməlidir. Məlumata görə, Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyi layihələri 30 gün ərzində və yaxud daha qəliz layihələri 180 günə həyata keçirməyi bacaran istehsalçılar axtarır. Fərdə Abbasova, İlkin Cəlilzadə, ASTV Xəbər. İndi biz Ukrayna ilə canlı bağlantı yaradacaq. Məlumata görə Ukraynanın iri şəhərlərinə artilleriya atışları davam edir. Rusiya sərhəddində də vəziyyət gərgindir. Ukraynada son vəziyyətlə bağlı məlumatları Kiyevdən bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlı çatdıracaq. Hər vaxtınız xeyir olsun Amal, eşidirik sizi. Axşamınız xeyir Samirə. Ukrayna şəhərlərinə xaotik artilleriya hücumları davam edir. Bugün də Odessa şəhərinə hücum oldu. Qaradəniz üzərindən Rusiya hərbi hava qüvvələrinə məxsus qırıcı təyyarələr vasitəsilə şəhər istiqamətinə raketlər atıldı. Raketlər yaşayış binasına dəydi. Dolayısıyla mülki infrastruktur yenə də zərər gördü. Vilayət administrasiyasının son yenilədiyi xəbərə əsasən partlayış nəticəsində ölənlərin sayı 21 nəfərə çatdı. 50-yə yaxın yaralı var. Ukrayna-Rusiya sərhədində də hərbi gərginlik maksimal həddədir. İntensiv döyüşlər cəbhə boyu bütün təmas xətlərində davam edir. Rusiya hərbi birləşmələri artıq aylardır ki, Luqansk vilayətinin tamamında nəzarəti ələ keçirmək üçün hücum əməliyyatları həyata keçirir. Hazırki mərhələdə əsas hədəf Seveski-Donets çayının sağ sahəlinə keçmək və Lisiçanskı ələ keçirməkdir. O bölgədə Rusiya ordusu Ukrayna silahlı qüvvələrinin müqaviməti ilə qarşı-qarşıyadır. Eyni zamanda Donbasdakı Bakhmut və Slavyansk rayonları da kritik bölgələr hesab olunur. Paytaxtda isə hərbi vəziyyət nəzarət altındadır. Bugün Ukrayna Ali Radasında Avropa İttifaqının bayrağı qaldırıldı. İttifaqa inteqrasiya istiqamətində həyata keçiriləcək, ilkin mərhələdə həyata keçiriləcək tədbirlərin müzakirələri başlandı. Bunlar əsasən hüquq məhkəmə sayəsində islahatlar, ölkə iqtisadiyyatına oliqarxların təsirini azaltmaq və kütləvi informasiya vasitələrində reformları həyata keçirməkdən ibarət olacaq. Müdafiə Nazirliyinin Kəşfiyyat Baş İdarəsinin də briefingi vardı gün ərzində. Kəşfiyyat İdarəsi Ukrayna-Belarus sərhədi ilə bağlı bəyanatla çıxış etdi və bildirdi ki, Belarus sərhədinə Ukrayna silahlı qüvvələri tam nəzarət edir. Belarus cəbhəsində müşahidə edilən hərbi hərəkətlilik Kiyev vilayətinə hücum təhlükəsi daşımır, ancaq əsas məqsəd Kəşfiyyat İdarəsinin rəyinə görə Ukrayna silahlı qüvvələrinin Donbas istiqamətində fokuslanmasına maniyələr törətməkdir. Ukraynada son xəbərlər bunlardan ibarət idi Samirə. Buyurun. Təşəkkür edirəm, amma sizdən yalnız xoş xəbər eşitmək diləyi ilə ayrılırıq. Yenidən ölkə gündəminə nəzər yetirək. Medianın İnkişafı Agentliyi tərəfindən çap mediyası subyektlərinə dəstək layihəsi çərçivəsində bu ilin ikinci yarısı üçün elan olunan müsabiqənin nəticələri açıqlanıb. Medianın İnkişaf Agentliyi elan etdiyi çap və onlayn media subyektlərinə dəstək layihəsinə yekun vurub. Layihə çərçivəsində müsabiqə şərtlərinə cavab verən 16 qəzetə maliyyə yardım ayrılacaq. Bu müsabiqə, müsabiqədə hər dəfə yeni saytların, yeni informasiya resurslarını görmək bunu deməyə əsas verir ki, bu müsabiqə tamamilə obyektiv keçirilir və hətta yeni yaranan, yeni yaranmaqda olan saytlar, bir neçə ildir yaranan saytları bu sahədə görmək doğrudan da media mühitinin yeni rəqabət mühitlərinin yarandığını deməyə əsas verir. Bu müsabiqənin nəticələri isə təbii ki, bir neçə müddət ki müsabiqə davam edir və müsabiqənin müsbət nəticələrini biz artıq əldə edirik. Artıq media mühitində çirkli informasiyaların sayı kifayət qədər azalıb. Bununla yanaşı informasiya mühitində bir obyektivlik formalaşıb. Agentlik tərəfindən maliyyələşdirilən onlayn media subyektlərinin hər birinə aylıq 3000 manat məbləğində maliyyə yardım göstəriləcək. Bu gün doğrudan da Azərbaycan mətbuatına böyük diqqət və qayğı var və bunun da nəticəsidir ki, Medianın İnkişaf Agentliyi tərəfindən
mütəmadi olaraq bu cür layihələr həyata keçirilir və Media İnkişaf Agentliyi tərəfindən mətbuat nümayəndələrinə, yəni kütləvi informasiya vasitələrinə maliyyə dəstəyinin olması biz jurnalistlərdə özünə inamı bir qədər də artırır və biz bu dəstək vasitəsilə bir sıra layihələrimizi həyata keçirə biləcəyik ki, bu da sonda bizim oxucularımızın sayını bir neçə dəfə artmasına səbəb ola biləcək. Layihə media subyektlərinin maddi tezin bazasını gücləndirməsinə dəstək məqsəd daşıyır. Bundan əlavə gənc və potensiallı jurnalistlərin təqdim etdikləri yazılar onların bu istiqamətdə inkişafına və təmsil etdikləri media qurumlarının maliyyə problemlərinin azalmasına imkan yaradacaq. Elmin İbadov, Zaur Bayramov, ASTV Xəbər. Devam edirik. Qurban bayramına təxminən bir həftə qalıb. Qardaş ölkə Türkiyədə bayrama hazırlıqlar, qurbanlıqların seçimi bu dəfə də diqqət çəkir. Xüsusi müxbirimiz Nemət Əkbərli İstanbuldan bununla bağlı reportaj hazırlayıb. Hər il qurban bayramına 10 gün qalmış İstanbulun rayon bələdiyələri öz ərazilərində qurban satış bazarları təşkil edir. Bu bazarların qurulmasının səbəbi də qurban bayramında qurbanlıq alıb kəsmək istəyənlərin rahatlığını təmin etməkdir. Bazardakı ərazilər bölünərək satıcılara qısa müddətli icarəyə verilib. 100 metrə karəyə kiraladıq biz burada. İstanbul'a güzel bir hizmet vermek için geldik. 30 bin TL'ye kiraladık burayı. Organik ürünlerimizle, göleden getirdiğimiz hayvanlarımızla güzel bir hizmet sunmaya çalışacağız. Yaklaşık 10 gün boyunca, 15 gün boyunca burada hizmetimizi vereceğiz. Türkiye'de kurbanlık hayvanların satış kıymetleri de müeyyinleşib. Ortalama kurbanlık fiyatları yaklaşık canlı kilo 70-75 civarında. Ama göle TİGEM olarak insanlarımız kurban kessin diye daha az bir karla fiyatları aşağı düşürerek 60 canlı kilo 60-62 civarında kurban satışlarımız mevcuttur. Qurban bazarlarında qiymətlər nə qədər öncədə müəyyənləşsə də, bazarlıq İslam dinində vacib hesab olunan qarşılıqlı məmnuniyyət əsasında həyata keçirilir. Bu sene de qurbanlığımızı aldık. Allah herkese de nasip etsin. 48 lira fiyatına dedi. Pazarlık sünnet olduğu için 46,5'a pazarlık yaparak anlaştık. Burada qurbanlıq heyvanlar tibbi müayenədən keçirilir və onların özünə məxsus qeydiyyat nömrələri olur. Bu hayvan benimdir. Ardahan Göle Ticəmin hayvanıdır. Bu hayvanlar cəbə testi yapılmıştır. Kan testi yapılmıştır aşıları. Komple evrakları elimizde fulldur. Evrakı buradadır. Böyle gösterebilirim. Evrağı buradadır. Türkiye'de insanlar büdcelerine uygun kurbanlık seçip almakla yanaşı, gaziler, şehit aileleri cemiyetine iyan ederek onlar için kesilen kurbanlıkta pay sahibi de olabilirler. Nemet Ekberli, Rauf Memmedov, Azerbaycan Televizyası'nın Türkiye Bürosu, İstanbul, ASTV Xəbər. Və təbii ki, heyvanların kəsimdən öncəki hazırlığı da nəzərdən qaçmadı. Növbəti sujetimiz paytaxtımızda salınan yeni istirahət məkanları, parklarımız barədədir. Vizual görünüşlərinin unikallığı, müxtəlif relyefi ilə paytaxt parkları sakinlərin ən sevimli istirahət yerlərinə çevrilib. Əməkdaşımız Röya Qarabağlının paytaxt parklarından sujeti var. Bir zamanlar Luna Park, bugün isə dahi Azərbaycan şairi Nizami Gəncəvin adını daşıyan parkdayıq. Suyun incə saflığından danışan şairin elə adını daşıyan parkda da süni göl yaradılıb. Bu da parkın vizual görünüşünü dəyişdirməklə yanaşı, eyni zamanda insanların istirahəti üçün də əlverişli şərait yaradır.
1,2 hektar ərazidə salınan parkın ərazisində əsaslı təmir və yenidən qurma işləri həyata keçirilib. Amfiteatr və 1938-ci ildə mövcud olan yay kinoteatrı yenidən qurulub. 2 fəvvarə kompleksi və müasir tipli işıqlandırma sistemi yaradılıb. Yenilənən park indi xüsusilə az yaşlıların ürəyincədir. Burada olmağıma çox sevinirəm. Çox gözəl bir yerdir. Mən bura ilk dəfədir gəlmişəm. Bura çox gözəldir. Burada uşaqlar üçün çox əyləncəli yerlər var. İstirahət üçün çox gözəl yerdir. Belə yerlərimiz çox olsa daha yaxşı olar ki, biz də dincəlməyə yalnız buralarda dincələrik. Burada istirahət eləmək üçün çox əlverişli yerdir. Burada piknik çox xüsusi zonalar, uşaqlar çox xüsusi zonalar, dincəlmək üçün xüsusi zonalar var. Və biz də çox qürurlanırıq ki, bəs bizim evimizə yaxındır, əsas odur ki, valideynlərimizin işi çıxanda özümüz də gələ bilirik. Son təmir işləri zamanı parkın ərazisində yaşıllıq ərazisi genişləndirilib. Minlərlə ağac və kol, dekorativ bəzək bitkilər əkilib. Respublikamızın bir çox istiqamətlərdə sosial layihələr həyata keçirilir və bu sosial layihələri mənə elə gəlir ki, müəyyən bir hissəsi də bu parklar kimi qəbul edilə bilər. Hər qəbildən olan insanlarımız üçün şərait yaradılıb, uşaqlar üçün, ahıllar üçün, orta yaş təbəqəsi üçün və eyni zamanda xüsusi diqqət yetirilən məqam ondan ibarətdir ki, yaşıllıq örtüyü, bitki, ağac örtüyünə xüsusi diqqət yetirilib. Və parkların salındığı yerlərin ən mühüm məqamı ondan ibarətdir ki, illərlə baxımsız kimi qalmış ərazilər olmasıdır. Bir zamanlar baxımsız olan 43 hektar olan bu ərazi hazırda Gənclik Parkıdır. Görünüşünə görə dağansıdan bu ərazi havasının gözəlliyi ilə yanaşı insanların da ən çox üst tutduğu və istirahət etdiyi məkanlardan biridir. Gənclik Parkı da paytaxtın yeni istirahət güşələrindəndir. Burada 300 minə dək ağac əkilib, yaşıllıqlar salınıb. Bir sözlə sakinlər və qonaqların paytaxtda asudə vaxtlarını səmərəli keçirmələri üçün hər cür şərait yaradılıb. Üçüncü səfərdir gəlirəm. Yəni, ailəvi istirahət üçün uyğundur, uşaqların əyləncəsi üçün çox gözəl bir şərait yaradılıb. Tam təpədə də park var, aşağıda da park var. Üç uşaqlı ana olaraq burayı bəyənməyim qayət normaldır. Atamın ad günüdür, gəlmişik qeyd eləməyə. Çox gözəl yerdir, yəni həqiqətən də ad gün qeyd eləməyə dəyər burada. Əyləncəlidir, maraqlıdır, yəni hər şey eləmək olar. Park da var uşaqların oynamağı üçün. Yəni, əsl piknik yeridir. Hər tərəfi gözəl parkdır. Bəzərə Bakı ən gözəl parklardan biridir. Səhər tezdən gəlir bura istirahətə. Gün orta gəlir, axşam gəlir. Bütün xalq, hamı hər tərəfdən gəlirlər bura. Sumqayıtdan belə. Belədən belə. Parkın ən hündür nöqtəsindən Bakı buxtasına gözəl mənzərə açılır. Elə burada quraşdırılan ürəklər kompozisiyası isə paytaxtımıza, təbiətimizə, insanlarımıza olan sevgini tərənnüm edir. Əminliklə deyə bilərik ki, yeni parklar paytaxtın estetik görünüşünü dəyişməklə bərabər, həm də şəhərin ekoloji vəziyyətinin yaxşılaşdırılmasına mühüm töhfədir. Bugün Bakıda 300-ə yaxın park, bağ və istirahət məkanları mövcuddur. Lakin yarım səhra və çöl iqliminə malik paytaxtımızda yaşıllıq ərazilərinin daha da genişləndirilməsi zəruridir. Bu baxımdan yeni parkların salınması, mövcud parklarda isə əsaslı təmir yenidən qurma prosesi bugün də davam edir. Röya Qarabağlı, Nuran Ələkbərli, AzTV Xəbər. Naxçıvan diyarı dünyanın qədim mədəniyyət mərkəzlərindən biridir. Tədqiqatlar nəticəsində Naxçıvan ərazisində 1162 tarixi abidə qeydə alınıb və onlardan 600-ə yaxını dünya və ölkə əhəmiyyətlidir. Növbəti sujetdə isə əməkdaşımız Ayşəm Rüstəmova Xan Sarayı Dövlət Tarix Memarlıq Muzeyi haqqında danışacaq. Naxçıvan Muxtar Respublikasında inşa olunan Türk İslam mədəniyyət abidələrinə mülki tikililər, o cümlədən saraylar daxildir. Belə saraylardan biri Naxçıvan xanlarının yaşayış evi Xan Sarayıdır. Bura 18-ci əsrə aid Naxçıvan Xan Sarayıdır və ümumiyyətlə Azərbaycandakı Xan Sarayını fərqləndirən güzgülü zallarıdır. Xanların sarayında xüsusilə bütün bir otağı güzgü ilə bəzəməyi çox sevərdilər. Bax, bu üstündəki oymalar isə taxtadan, şəbəkələr isə taxtadan quraşdırılıb və xüsusilə diqqəti zərif işçiliyi ilə, zərif əl əməyi ilə çəkir.
Xan Sarayı Naxçıvan şəhərində, Xan dikində yerləşir. 3600 kvadratmetr sahəsi olan Xan Sarayı yerləşdiyi ərazinin reliefinə uyğun olaraq üzü Günçıxana tərəf inşa edilib. Sarayı 18-ci əsrin sonlarında Naxçıvan xanı görkəmli dövlət xadimi Kəlbalı xan Kəngərli tikdirib. Şərq memarlıq üslubunda inşa edilən bu saray 20-ci əsrin əvvəllərinə qədər Naxçıvan xanlarının yaşayış evi olub. Hazırda olduğumuz salon isə xanlıq dövründə iş otağı kimi istifadə olunubdur. Xanlığın tarixi ilə bağlı mühüm qərarlar bu salonda təşkil olunmuş siyasi və diplomatik görüşlərdə qəbul edilib. Hazırda ekspozisiyada Kəngərli süvarilərinin döyüş bayrağı, Naxçıvan xanlığının döyüş bayrağı və Naxçıvan xanlığının dövlət bayrağı nümayiş olunur. Qeyd edim ki, döyüş bayrağı ilə dövlət bayrağının üzərində müqəddəs kitabımız Qurani Kərimdən, döyüş bayrağında Əlfət və Əlbəqərə surəsindən, dövlət bayrağında isə Əsəf surəsindən ayələr yazılmışdır. Döyüş bayrağının mərkəzində günəş və aslan təsviri, dövlət bayrağının mərkəzində isə Həzrəti Əlinin iki tiyəli qılıncı təsviri olunubdur. 19-cu əsrə ay 200-lü ipək örtük nümunəsidir. Üzərində milli ornamentimiz olan buta təsvirləri yer alır. Kənarı hissələr isə dalğalı su təsviri olan meandra ilə bəzədilibdir. Vaxtı ilə saray iki ayrı bölmədən ibarət imiş. Cənub bölmə inzibati işlər və yüksək mənsəbli qonaqların qəbulu, şimal bölmə isə xan ailəsinin yaşayışı üçün nəzərdə tutulub. Xan sarayının ümumi sahəsi 382 kvadratmetrdir. Divarlarının qalınlığı 1 metrədək olan bina bişmiş kərpiclə tikilib. Birinci mərtəbədə 8 otaq, ikinci mərtəbədə 6 otaq və 2 zal var. Bina divarlara yerləşdirilmiş 2 buxarı var. Vasitəsilə isidilirmiş. İlk dəfədir ki, Naxçıvandayam. Çox böyük həvəslə bura gəldim və gözləntilərimi hətta deyərdim doğrultdu. Naxçıvanın havası deyərdim çox istidir. Buna baxmayaraq münasibət, təşkilatçılıq hər şey çox gözəldir. Bununla yanaşı insanları çox istiqanlıdır, çox yardımsevərdir, çox ünsiyyətçildirlər. Bununla yanaşı həqiqətən də tarixi bir şəhərdir. Xan Sarayı 1998-ci ilin aprelindən Naxçıvan Xalça Muzeyi kimi fəaliyyət göstərib. 2010-cu ildə isə burada Xan Sarayı Dövlət Tarix Memarlıq Muzeyi yaradılıb. Hazırda 8 ekspozisiya zalından ibarət olan muzeydə 300-dən artıq eksponat var. Bu eksponatlar içərisində arxiv sənədləri, quta şəkillər, Naxçıvan xanlarının şəcərəsi, xanlığın xəritəsi də nümayiş etdirilir. Ayşəm Rüstəmova, Xalid Əliyev, ASTV Xəbər. Eydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin dəstəyi Azərbaycan Televiziyasının təşkilatçılığı ilə 8-ci Muğam Televiziya müsabiqəsi davam edir və müsabiqənin bu dəfəki dinləməsi Nardaran qəsəbəsində yerləşən Mədəniyyət Evində baş tutub. Muğam sevərlərin böyük maraqla izlədiyi musiqi yarışmasının növbəti konsertində yaşanan maraqlı məqamlarla bağlı əməkdaşımız Gülnaz Hacıyeva danışacaq. Nardaran qəsəbəsindəki Mədəniyyət Evində keçirilən 8-ci Muğam Televiziya müsabiqəsinin növbəti dinləməsində ikinci qrupa daxil olan 8 iştirakçı münsiflər qarşısına çıxdı. Onlar Əliyağa Vahid və Seyid Əzim Şirvaninin qəzəllərinə oxunan muğamlar təsnifləri ifa etdilər. Müsabiqənin bu həftəsinə gəlib çıxdığıma görə şadam. Bugün ifa edəcəyim Zabıl Seygahı. Çox çətinliyə doğru gedir, çətinləşir müsabiqəmiz, qəzərlər çətinləşir, bütün muğamları oxuyacaq inşallah. Gözəl bir diyardayıq, Bakı kəndində, Nardaran kəndindəyik. İnşallah bugün ifa edəcəm Şur muğamının bir neçə şöbəsini, Şur Şahnaz, Bayat Türk və Şəstə İfar şöbələrini ifa edəcəm. Müsabiqə iştirakçılarına dəstək vermək, çıxışlarını canlı dinləmək üçün onların ailə üzvləri, doğmaları da bura toplaşdılar. Təbrizdən gəlmişəm bura, çünki qərdəşim burada iştirak edir. 8-ci Muğam müsabiqəsinin televiziyasında iştirak edir və dəstək olmaq üçün və həm də Muğamın əsli yeri, o kökünün yerini istəyirəm, gəlmişəm bura. Baxmışıq televizordan. Dinləyirik, baxırıq, çox sevirik muğamı. Ümumiyyətlə, Nardalanda muğamı çox sevirlər. Çox gözəl, xoşumuza gəlir. Tez-tez belə tədbirlər keçirsə, daha da yaxşı olar, bizə də xoş olar. Tamaşaçılar arasında iştirakçılarla birgə addımlayan, muğamın incəliklərini tələbələri ilə bölüşən müəllimlər də vardı.
bugün mənim üçün çox bir fərəhli haldır ki, mənim şagirdimlə məhz bu muğamda yer alıb, bugünə qədər hələ ki davam eləyir. Ümid eləyirəm ki, mən onu qalib görmək istəyirəm bir sözlə. Müsabiqənin 8-ci dinləməsi bir-birindən maraqlı çıxışlarla yadda qaldı. Müsabiqə qaydalarına əsasən münsiflər tərəfindən ən az bal toplayan iştirakçılar müsabiqəni tərk etdilər. Muğam sevərlər yarışmaya hər həftənin cümə axşamı və çərşənbə axşamı Azərbaycan televiziyası və mədəniyyət kanalı vasitəsilə canlı baxa bilərlər. Gülnas Hacıyeva, Tofiq Ağayev, Günel Habirqızı, ASTV Xəbər. Koronavirusla bağlı rəqəmlərə nəzər yetirək. Azərbaycanda daha 29 nəfər koronavirusa yoluxub, 15-i sağalıb, ölüm faktı qeydə alınmayıb. Hazırki dövrə qədər ölkəmizdə 793.302 nəfər koronavirusa yoluxub, 783.383 nəfər sağalıb, 9.717 nəfər vəfat edib. Aktiv xəstə sayı 202-dir. Son sutqada 2.653, ümumilikdə 6.966.738 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyətdə açıqlanıb. Ölkəmizdə daha 1908 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olanların sayı 579, ikinci mərhələ üzrə 246 nəfərdir. 3 və daha çox dozu vaksinlərin sayı 922, pozitiv nəticədən sonra vaksinin booster dozasını qəbul edənlər 161 nəfərdir və vurulan peyvəndlərin ümumi sayına gəldikdə 13.768.446-dır. Belə, bir qədər sonra Elnar Məmmədlinin təqdimatında əsas məsələ verilişini izləyəcəksiniz. Biz sizinlə sağollaşırıq, görüşmək ümidi ilə.